Ermənistanın baş naziri Nikol Paşinyan Zəngəzurun hissə-hissə təhvil verildiyi haqda müxalifətin səsləndirdiyi iddialara cavab verib. O, əslində Zəngəzurun əvvəlki hakimiyyət tərəfindən verildiyini deyib. Bugün deyirlər ki, Zəngəzur hissə-hissə verilir. Gəlin baxaq. Görək, Zəngəzurun verilməsi formulu necədir? 2018-ci ildə Zəngəzurda uşaq bağçasına getməyə demək olar ki, uşaq yox idi. Zəngəzurun təhvil verilməsi formulu məhz budur deyə Paşinyan bildirib. Bununla da Paşinyan bölgədən insanların bir neçə ildir sistemli şəkildə köç etdiyinə diqqət çəkib. O deyib ki, Zəngəzurun boşalmasının qarşısını almaq üçün hökumət plan düşünüb.